Hər birinizə salam dostlar. Mən Cəlilabad rayonu Göytəpə şəhər Vasif Hüseynov adlı 2 saylı tam orta məktəbin 7 sinif şagirdi Bağyeva Rəna. Mən Gələcəyin Xəzinəsi səyyah kitabxanasından Mişel Endenin yazdığı mum əsərini götürdüm və oxudum. Bu əsər həqiqətən də çox maraqlı bir əsərdir. Bu əsərdə atası anası olmayan kiçik bir uşağın həyatından bəhs olunur. Hər bir əsərdə olduğu kimi, bu əsərdə də mənfi və müsbət obrazlar var. Mən bu əsərdə müsbət obraz kimi qonşuları tanıdım. Qonşular Momoya otaq düzəltdilər. Çünki Momo damı olmayan köhnə bir Yunan teatrında yaşayırdılar. Bundan əlavə olaraq qonşular Momoya yemək üçün ərzaq və geyinmək üçün paltar da verdilər. Bu əsərdə bəzi ifadələr var idi. Bu ifadələrdən biri də təmizkarlar Momonu qorxunc adlandırırdılar. Çünki Momonun geyinə biləcəyi yaxşı bir paltarı yox idi. O köhnə paltarlarla gəzirdi və təmizkarlar da onu buna görə də qorxunc adlandırırdılar. Nəysə dostlar, mən sizi çox yormayım. Kitablar bizim ən yaxın dostumuzdur. Sizə də bu kitablardan oxumağı tövsiyə edirəm. Hələlik.